Salam, sizi bir təhlükədən qorumaq istərdim. Gəlin danışaq. Deməli, bu 3-cü mikrorayondan 9-cu mikrorayonal qalxan yoldur və sürücülərin çoxusu şəkildə görünəniniz yolu baş yol sayır və sağdan gələn yolu həyətlərdən çıxan yol sayır və fikirləşir ki, yol olarındır. Amma bir şey sizə deyim ki, Bu yol ayrıcı sayılır. Baxmayaraq ki, həyətlər tərəfdən yol gəlir, amma həmin küçənin adı olduğuna görə yol ayrıcı sayılır. Yəni bu həyətlərdən çıxma məsələsi çox qəliz məsələdir. Bilin ki, bax sağdan həyətlər tərəfdən maşın gəlsə və sizlə toqquşsa, siz günahkar çıxarılacaqsınız. Baxmayaraq ki, siz hesab edirsiniz ki, siz enli və geniş baş yoldasınız. Yolun enli olması hələ onun baş yol olmağını bildirmir. Yalnız nişanlar Üstündə nişanlarından yol ver, baş yol, stop nişanları hansı yolun baş yol olduğunu bildirir. Ona görə belə yerlərdə ehtiyatlı olun. Baxmayaraq ki, hesab edirsiniz ki, həyətlərdən yol çıxır. Çox ola bilsinki, həmin küçənin adı da var, həmin yol ayrıcı, e, deməli yol ayrıcı sayılır və yol sağdan gələnindir. Həyətlərdən çıxan maşınlardan ehtiyatlı olun. Çox küçələr yol ayrıcı sayılır. Yəni e, normal yol sayılır. Diqqətinizə görə sağ olun.